Novruzun yaxınlaşması ilə əlaqədar bayramı keçirmək üçün bölgələrə üz tutanların sayı da artacaq. Artıq 2 ildir ki, bu il bayramı azad olunmuş torpaqlarımızda da qeyd olunur. Ötən ildən fərqli olaraq isə bu il Qarabağa avtobus reyslərinin açılması Novruzda şanı görmək istəyənlərin arzusunu çin etdi. Şuşada qeyd eləmək istəyərdik təbii ki. Yəni, işğaldan azad olmuş torpağımızdır. İllərdir görmürük oranı. Təbii ki, orada istirahət eləmək istəyərdik. Bəli, istəyərəm. Tarixi torpaqlarımızdır, maraqlı yerlərdir. Olmamışam heç vaxt orada. Olmaq istəyərdim. İstəyərəm orada Noruz bayramı qeyd edəyim. Yəni, oran hər birimizin arzumuzdur. Səbə-səbə niyə keçirmirəm ki, keçirdərik. Həm bir zövqdür, həm bizə şərəfdir. Bayram günlərində Bakı-Şuşa-Bakı istiqamətində avtobus reysləri hər gün həyata keçiriləcək. Biletlər artıq satışa da çıxarılıb. Artıq mart ayı üzrə biletlər yekunlaşmaq üzrədir. Xüsusilə Bakı-Şuşa-Bakı, Əhmədbəyli-Şuşa-Əhmədbəyli istiqamətində biletlər artıq alınıb. Bakı-Şuşa-Bakı istiqamətində daha çox tələbat olduğu üçün artıq fevral ayının 16-sından etibarən həftədə 2 dəfə deyil, 3 dəfə olmaqla reyslər həyata keçirilir. Digər bir məlumat da diqqətinizə çatdırmaq istəyirəm ki, ilkin mərhələdə vətəndaşların bir dəfə səfər etmək məhdudiyyəti isə aradan qaldırılıb. Yəni sərnişinlər müvafiq istiqamətlər üzrə istənilən qədər səfər edə bilərlər. Standart tarif paketinə əsasən qiymətlər müəyyən olunur. Gediş haqqının məbləği bir istiqamət üzrə Bakı-Şuşa istiqamətində 10 manat 40 qəpik təşkil edir. Biletlər yolumuz Qarabağa.az portalı üzərindən onlayn qaydada satılır. Sərnişinlər gediş və dönüş biletlərini eyni vaxtda sifariş etməlidir. Nilufər Səlim, Orxan Ağazadə, Telesəhər.